Ben Elmir Mehdizade, bu mahnını kardeşleri Abuzer ve Eşad'ın adından Cəllabad rayon əsədli kənd şəhidinə həsr edirəm. Elfar Studio təqdim edir. Senin kəndə 1-ci aprel döyüşündə oldun, sonra değiştin 2-ci Qarabağ müharibəsində. Yaddaşlarda iz salan silinməz döyüşlərin, könüllü iştirak eyləmsən hər ikisində. Fəyalduz Cəbrayıl Füzuli döyüşlərində, mübarizli şəhidlərin ruhunu şad etdiniz. Ya Hüseyin deyib toplayıb yenidən cəsarət, məqam gəldi Şuşanı da işğaldan azad etdiniz. Atanamın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı. Atananın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı. Bilərdin zaman gələr və günlərin birində, xalq sizlərə vətənin hər qarışın əmanət eləyər. 052 xüsusi təyinat qüvvələrində, fəxarətli rütbən baş gizirə qədər yüksələr. 2 il ötdü gəldi yenə eyni ay eyni tarix, bir ixtiyar yenə çox ana gözləri yaşla doldu. Yenə də sentyabr ayı, yenə şəhid xəbərləri, onlardan biri də Səyid Sarbalaqlı oldu. Atanamın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı. Atananın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı. Edib düşmən tapdağından öz torpağın, ana yurdun torpağına ayağı basmaq istəyib. Azad etdiyi bir posta cırıb erməni bayrağın, üçrəyli şanlı bayrağımızı asmaq istəyib. Gözlənilməyən anda, gözlənilməyən zamanda, vətən sevgisilə dolan ürəyinə dəydi günlə. Deyib kəlməyi şəhadətin gözünü bağladı, qalxdı şəhadət adlanan zirvəyə pillə pillə. Atananın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı. Atananın gözlərində yıxılmaz qalaqlı, düşünməzdi sevgi dolan qəlbi qəmə salaqlı. Attılı son addımıyla olubdu əhli cənnət, 30 yaşda şəhid Əsənov Səyid Sarbalaqlı.